Bu il Məkkə şəhərində havanın temperaturunun demək olar ki, 52 dərəcəyə çatması səbəbilə həc mövsümü zamanı azı 550 zəvvar dünyasını dəyişib. Bu məlumatı adını açıqlanmasını istəməyən mənbəyə istinadən xarici agentlik yayıb. Agentliyin məlumatına görə cəsədlər Məkkədəki ən böyük morqlardan birinə aparılıb və ölənlərin təkcə 323 nəfəri Misir vətəndaşıdır. İyunun 6-sında isə Reuters İordaniyadan olan 14 zəvvarın öldürüldüyünü, 17 zəvvarın isə itkin düşdüyünü açıqlamışdı. Ölümlər çox vaxt istidən və ya sıxlıqdan qaynaqlanır. Agentliyin məlumatına görə Məkkədə 1,8 milyondan çox zəvvar var. Ötən gün İranın Qızıl Aypara Cəmiyyətinin rəhbəri Pir Hüseyin Kolivənd azı 11 İranlı zəvvarın öldüyünü açıqlamışdı.